Ceyhun, belə gördüm ki, Həmid Eysin Nizami Kino Mərkəzində çox qalacaq və bugün biz çaysız qalacaq. Ay, Firə xanım, niyə çaysız qalırsınız? Alın, bu da sizə Zakatala çayı. Bilirsiniz də, yayda Heydər getmişdi Zakatalaya, sujet hazırlamağa, kəmçinə. Mən də qoşuldum onun yanına, getdim Zakatalaya. Gələndə bilirsiniz nə görsəm yaxşıdır? Görürəm, hamı çay istehsalı ilə məşğuldur. Elə bu da elə Zakatala çayıdır. Gəlin, baxaq, görək, Zakatalada çayı necə istehsal edirlər. Deyirsən, səni Həmid göndərib yanma ki, bir balaca başımı qatasan. Amma eyb etməz, bəxtin gətirdi. Mənə də və əminəm ki, Ceyhuna da maraqlı gəldi. Gəl, görək, Zakatalada sən neynəmsən. Azərbaycanlılar üçün çay həm süfrə mədəniyyəti, həm ən sevimli içki, həm də həyat tərzidir. Belə ki, evimizə qonaq gəldi, mütləq çay süfrəsinə dəvət edirik. Çünki siz heç bir yerdə belə nəfis çay içməyəcəksiniz. Ələxsus da içdiyiniz çay Zakatala çayı olarsa. Çayı dadlı edən əsas məqamlardan biri də onun becərilməsidir. Çətin və bir o qədər də zəhmət tələb edən bu işi Əbdülməcid kişi artıq illərdir ki, sevə-sevə edir. Biz artıq 5 tona yaxın çay istehsal, quru çay istehsal eləmişik. Yəni 5 ton quru çay üçün 25 ton yarpaq yığılmalıdır sahədən. Çay üçün ən əlverişli mühit, yəni temperatur gündüzlər 25 dərəcəyə kimi, gecələr isə 15 dərəcəyə kimi temperatur olanda. Ondan yuxarı temperatur da mənfi təsir eləyir. Yəni, həm də rütubət istəyir, həm də müəyyən qədər temperatur istəyir. Bugün çay əvvəlki kimi hektarlarla sahələrdə becərilməsə də, dadını, pür rəngini qoruyub saxlamağı bacarıb. Bəs görəsən, çay yığılarkən nələrə diqqət edilməlidir? Çay qaydası 3 yarpaqlı fleş yığılır, belə fleş yığılır. 4-cü yarpaq yığılanda elə bil ki, o 3 ilə 4-cü yarpaq arasında odunlaşma gedir çöpdə. Texnologiyaya əsasən 5%-ə icazə verilir. 5%-dən artıq olanda elə bil ki, çayın keyfiyyətinə mənfi təsir göstərir o çöplər. Çay becərmə texnikasını öyrənmək üçün ölkələri qarış-qarış gəzən çayçı Əbdülməcid Zakatala çayının üstünlüklərindən danışdı. Şirlankadan mən çay gətirmişdim, ailəmizdə onu bəyənmədilər, Şirlanka, əvvəlki Ceylon. Yəni, Zakatala çayı elə bil ki, o dadına görə, aromatına görə digər çaylarda fərqlənir. Çay yığılıb, qurudulandan sonra belə paketlənərək Azərbaycanın müxtəlif bölgələrinə, hətta Dağıstandan da gəlib Azərbaycan çayını alıb, ora aparan olur. Birini də biz aparaq. Aparaq Bakıya, orada içərik. Getdik. Bələdçi yolda gərək.